Salam hörmətli kanal izləyicilərimiz, Xırdalan şəhərindəyik. Xırdalan şəhərində sizə yeni bir 2 mərtəbəli ev təqdim edirəm. Ev 2 mərtəbə 4 otaqdan ibarətdir. Tam təmirli, kupçalı evdir. Qarşısında belə bir 2-3 maşınlıq həyəti var. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Ev qoşadaşdan tikilir, hal-hazırda evin birinci mərtəbəsindəyik. Qiyməti çox gözəl, münasib qiymətdir. Burada birinci mərtəbədə qonaq otağı yerləşir. Burada mətbəxtdir. Xatırladıram ki, qazlı qupçalıdır. Hər mərtəbədə sanitar qovşağı var. Birinci mərtəbənin sanitar qovşağıdır. Burada ikinci mərtəbəyə qalxan pləkan. Altında kladovka üçün yer saxlanılıb. Və indi qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəni sizə təqdim edəcəm. İkinci mərtəbənin dəhlizidir. Otaqlar hamısı dəhlizə açılır, iç-içə deyil. İkinci mərtəbədə 3 yataq otağı və bir sanitar qovşağı var. Qarşısında balkonudur, öz həyətinə baxır. Tam təmirli evdir. Kombi xətti çəkilib, alan adam rahat, sərbəst əşyalarını qətirib yaşaya bilər. Dayanacağa yaxın yerləşir. Burada isə bir uşaq otağıdır. Ümumi sahə 120 kvadratdır. Və ikinci mərtəbənin sanitar qovşağı burada yerləşir. Ümumi 4 otaq, 1 mətbəx. 2 sanitar qovşağından ibarətdir. Mənzilin qiyməti 52 min manatdır. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.